Bəli, hazırda Azərbaycanın Qarabağ atları meydandadır və öz performanslarını, kompozisiyalarını göstərəcəklər. Kompozisiya konkret olaraq belə adlandırılır. Görüntüdən də artıq göründüyü kimi Azərbaycan kəlağayısı və Qarabağ atları, hansı ki bu kompozisiya dünyaca məşhurdur. Londonda bir neçə dəfə şov göstərilib məhz bu kompozisiya adı altında. Və hazırda Azərbaycan kəlağayısının nümayişi mərhələsi həyata keçirilir. Az sonra artıq Qarabağ atlarını görürsünüz meydanda. Bəli, Qarabağ atları, 12 Qarabağ atı gətirilib İstanbula. Hansı ki bu Qarabağ atları Londonda da insanların və onları izləyənlərin diqqətini özlərinə cəlb etmişdi və onları heyrətləndirmişdi. Dedim ki, yaxın günlərdə Bakı Çövqən üzrə Dünya Kubokuna ev sahibliyi etdi. Növbəti Avropa çempionatını da Azərbaycan qəbul edəcək. Və atlarımız dünyada bütün diqqətləri özlərinə çəkməkdə davam edir. Dövlət Sərhəd Xidmətinin rəqs ansamblı və süvari atlardan ibarət süvari dəstəsi, deməli, İstanbulda da 50-yə yaxın heyət gəlib və hazırda Atatürk havalimanı yaxınlığında 4-cü etnospor mədəniyyət festivalı çərçivəsində meydanda öz məharətlərini göstərirlər. Qeyd edim ki, Dünya Polo Federasiyası da Qarabağ atlarını Azərbaycan brendi olaraq qəbul edib və ümumiyyətlə Qarabağ tarixi olaraq Azərbaycan torpağı olduğu kimi Qarabağ atları da tarixən Qarabağın, Azərbaycanın simvollarından biri olub. Bəli, hazırda at üzərində yiğidlərimiz qılınc oynatma mərhələsini həyata keçirir. Qeyd edim ki, İstanbulda 30 dərəcədən çox istilik var və buna baxmayaraq komanda tam heyətlə səhərdən iş başındadır və kəlağayının yerə düşməsi, onun qaldırılması, xanıma təqdim olunması, bu adından da göründüyü kimi Azərbaycan kəlağayısı və Qarabağ atları kompozisiyasıydı. Bəli, insanların alqış səsləri, doğrudan da Qarabağ atları və onların mahir çaparları heyrətləndirməkdə davam edir. Azərbaycan bayrağı hazırda meydanda dalğalandı və Qarabağ atının üzərində Azərbaycan bayrağı meydanda dövriyə vurur. Bəli, az öncə Etnospor Konfederasiyasının, yəni Dünya Etnospor Konfederasiyasının rəhbəri Bilal Erdoğan da bildirdi ki, Qarabağ atlarının bu meydanda olması həm də dünyaya bir mesajdır. Doğrudan da gurur verici mənzərədir. Azərbaycan bayrağı dalğalandı və Azərbaycan Türkiyə bayrağı dalğalandı bu meydanda. Qarabağ atının üzərində igidlərimiz öz məharətlərini göstərdilər. Bəli, qeyd edim ki, 4 gün davam edəcək Etnospor Mədəniyyət Festivalı və bu 4 gün ərzində Azərbaycanlı heyətin Qarabağ atlarının məhz bu meydanda
8 şousu nümayiş etdiriləcək. Yəni gün ərzində 2 dəfə fərqli vaxtlarda öz şoularını, kompozisiyalarını göstərəcəklər. Yəni İstanbulda yaşayan azərbaycanlılar da gəlib bu belə deyək, kompozisiyanı izləyə bilərlər. Biraz önce söylediğimiz gibi iki devlet, bir millet, Azerbaycan, dost, kardeş ülke Azerbaycan. Azerbaycan, Türkiye bayrakları atların üzerinde. Az sonra Real TV'nin kameraları önüne geçecekler. Azerbaycan, Türkiye. Bəli, bu da Qarabağ atlarının meydanda Qarabağ atları və Azərbaycan kəlağayısı kompozisiyası idi. Evet, Azərbaycan Qarabağ adlı gösteri qrubuna çox təşəkkür edirəm. Bir alqış rica ediyoruz sizlərdən. Evet, dəyərli protokolümüzün sponsorlarımızla birlikte ok müsabakası için hedef okçuluk alanına davet ediyoruz. Çok teşekkür ediyoruz. Burada biz ortak öz kültürümüzü yaşatmak istiyoruz. Çocuklarımıza aktarmak istiyoruz. Bunu yaparken geleneksel sporlarımızı, geleneksel müziklerimizi, geleneksel halk oyunlarımızı, el sanatlarımızı, eski çocuk oyunlarını başta olmak üzere dünyaya tanıtmak istiyoruz. Bizim zaten Azerbaycan'la Türkiye'nin kültürü birdir. Bizim sporlarımız, bizim oyunlarımız, bizim müziklerimiz birdir. İnşallah Azerbaycan, Türkiye el ele kol kola kendi kültürlerinin kaybolmasına izin vermeyecek. Çocuklarımızın ve gençlerimizin dünyada egemen olan kültürel rüzgarlara kapılmayıp kendi kültürlerini, kendi kimliklerini korumasında el ele işbirliği yapacak diye ümit ediyorum. Ve bu festivalimiz 4 gün sürecek. Bugün başladı. Çok güzel bir katılım var. İnşallah bütün katılanların da çok hoşça vakit geçirmelerini ümit ediyorum. Sayın Bakan, Karabağ atlarını Karabağ atlarını ben Gence'de seyrettim. Şimdi de gösteriye çıkıyorlar. Onları izleyeceğiz. Karabağ atlarının burada olması dünyaya bir mesaj olabilir mi? Yani Karabağ toprakları işgal olundu. Anlayana mesaj. Anlayana mesaj. Karabağ'daki meseleyi bütün dünyanın anlamasını, görmesini istiyoruz. Türkiye olarak da bu alanda her türlü diplomatik desteği verdiğimizi biliyorsunuz. Ama gerçekten Karabağ gösteri atlarının burada olması, dediğiniz gibi Karabağ meselesiyle ilgili de anlaşılırsa çok güzel olur elbette.